Paytaxtın Xəzər rayonu ərazisində 40 yaşlı Yusif Məmmədov dənizdə nəzarətsiz ərazidə batıb. Fövqəladə Hallar Nazirliyinin kiçik həcmli gəmilərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin dalğıc axtarış qrupu Yusif Məmmədovun meyiti taparaq dənizdən çıxarıb və aidiyyatı üzrə təhvil verib. Bu cür hadisələrə görə Nazirlik çimərliklərdə təhlükəsizlik qaydalarının riayət olunması ilə bağlı vətəndaşlara müraciət edib. Rəsmən çimərlik mövsümünə start verilib, lakin bu qısa müddətdə xoş olmayan xəbərlər gəlməkdədir. Belə ki, artıq dünən bir nəfər Şuvalan çimərliyində boğularaq dünyasını dəyişib. Bundan başqa bölgələrdə su arxlarında, su kanallarında çimən insanlarından da boğulma xəbərləri gəlməkdədir. Mövsüm təzə başlayıb, ona görə də təhlükəsizlik qaydalarına mütləq riayət etmək lazımdır. Elə bununla bağlı da Fövqəladə Hallar Nazirliyi vətəndaşlara müraciət edib. Müraciətdə vətəndaşların çimərlikdə təhlükəsizlik qaydalarına əməl etməsi tövsiyə olunur. Tövsiyə edilir ki, xilas edicilərin fəaliyyət göstərmədiyi çimərliklərə gedilməsin. Dənizə doğru işarələnmiş məhdudlaşdırıcı işarələrin və maariflənici lövhələrin olduğu ərazilər vətəndaşlar bilməlidir ki, həmin ərazilər təhlükəsiz ərazilərdir və Fövqəladə Hallar Nazirliyi həmin ərazilərə 24 saat 12 ay nəzarət edir. Nəzarətdə olmayan ərazilər var ki, vətəndaşlar son illərdə ora daha çox üz tutmağa çalışır. Yəni, bilməlidirlər ki, həmin ərazilər təhlükəlidir. Hər an suda boğulma hadisəsi baş verə bilər və bilməlidirlər ki, həmin ərazidə onları xilas edəcək bir nəfər yoxdur. Nazirliyin müraciətində xüsusən bölgələrdə olan kiçik su hövzələrində kanallarda çimməyin daha təhlükəli olduğu vurğulanır. Biz kanalda lazımı yerlərdə, lazımı lövhələr vurmuşuq, xəbərdaricə lövhələr. Yəni, bu kanalda çimmək mümkün deyil, olmaz. Mümkün deyil, 58 kilometri hər 10 kilometr, 10 metrdən bir nəzarət eləmək. Kanallarda çimən uşaqlar olur bəzi vaxtlarda. Bizim işçilər daimi nəzarət eləyir, xəbərdarlıq eləyirlər. Fövqəladə Hallar Nazirliyinin kiçik həcmli gəmilərə nəzarət və sularda xilas etmə dövlət xidmətindən o da vurğulandı ki, çimərlik ərazilərində sualtı baxış artıq həyata keçirilib, maniyələr aradan qaldırılıb, nişanlanma işləri aparılıb. Elvin Dəmirli, Əminə Rəhimova, Anar Sərvaz, Ramiş Apazov, ATV Xəbər.